Elm və Təhsil Nazirliyinin təşkilatçılığı ilə Heydər Əliyev Sarayında 8 noyabr Zəfər gününə həsr olunan Zəfər Fest 3 Yaradıcılıq Sərgi Festivalı keçilib. Tədbirin sərgi hissəsində Nazirlik sistemində fəaliyyət göstərən Uşaq Gənclərin İnkişaf Mərkəzlərinin yetirmələrinin Zəfər günü ilə bağlı hazırladıkları rəsim və əl işlərinə baxış keçilib. Bədii hissədə Elm və Təhsil Nazirliyi sistemində fəaliyyət göstərən Uşaq Gənclər İnkişaf Mərkəzlərinin bədii öz fəaliyyət kollektivlərinin, Azərbaycan Milli Konservatoriyası tərkibində İncəsənət Gimnaziyası, Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin Simfonik Orkestri, Cövdət Hacıyev adına 3 nömrəli 11 illik Musiqi Məktəbinin kollektivlərinin ümumilikdə 300-dən çox məktəblinin iştirakı ilə böyük səhnədə Zəfər günü həsr olunan ədəbi bədii kompozisiyalar nümayiş olunub, məktəblərin ifasında vətənpərvərlik mövzusunda şeir və mahnılar səslənib. Tədbirin əsas məqsədi 44 günlük vətən müharibəsində şəhid olan qəhrəmanlarımızın əziz xatirəsini ehtiramla yad etmək, eyni zamanda məktəblilərə 44 günlük vətən müharibəsində igidlərimizin qəhrəmanlığı haqqında, onların göstərdiyi şücaətlər haqqında geniş məlumat verməkdən ibarətdir. Tədbirdə şəhid övladları, həmçinin 1500 nəfərə yaxın ümtəhsil məktəblərinin şagirdləri, eyni zamanda tanınmış mədəniyyət və incəsənət xadimləri iştirak edir.